Səhiyyə Nazirliyi Bakıda vaksin olmaq istəyən vətəndaşın poliklinikanın qapısının şüşəsini sındırması ilə bağlı açıqlama verib. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, hadisə avqustun 31-i axşam saat 18:40 radələrində baş verib. Növbədə dayanan vətəndaşlardan bir neçəsi sosial məsafənin qorunması üçün növbəli şəkildə tibb müəssisəsindən içəri buraxılır və qapı bağlanır. Həmin şəxs və həyat yoldaşı poliklinikanın qapısını sındırıb içəri daxil olaraq 3 həkimə xəsarət yetirib. Faktla bağlı artıq hüquq mühafizə orqanlarına rəsmi müraciət olunub deyə məlumatda qeyd edilib. Altəcəli Rüfət Əzizov, Muğan TV.